Hiçbir ülkeye hücum etmirik. Lakin İran'a karşı her hansı hücum olarsa ülkemizin menafeyi namine bütün gücümüzle dayanacak ve düşmanı bu işine peşman edeceğiz. Bu sözler İran Prezidenti Hasan Ruhani bugün İran'ın Xuzestan eyaletinin Əhvaz şehrinde 92 sayılı zirehli diviziyasının əskerleri önünde çıkışı zamanı deyib. Hasan Ruhani bildirib ki, İran öz hüquqlarını korumaqda ısrarlıdır ve ülke ərazisinin 1 mm'nin işğalına da göz yummaz. Ruhani çıxışında İranın nüvə texnologiyasının sülh yönlü olduğunu vurğulayıb. Biz heç zaman kütləvi qırğın silahları əldə etmək niyyətində olmamışıq. Kütləvi qırğın silahlarını qadağan edən bütün beynəlxalq konvensiyalara dair götürdüyümüz öhdəlikləri yerinə yetiririk. Sülh məqsədi nüvə texnologiyasının bizim haqqımız olduğunu bildirir və bu haqqın əldə olunmasından bir addım belə geri çəkilməyəcəyik. Prezident qeyd edib ki, İran heç zaman nüvə silahı əldə etmək niyyətində olmayıb və olmayacaq da.